vaxtınız xeyir olsun. Güneşli Bakı sizi yağmurlu Düsseldorf'dan salamlayıram. Bura Almanya'nın qərbidir, şimali Reyn-Vestfaliya federal torpağının paytaxtı olan Düsseldorf'dayıq. Bəli, bugün gördüğünüz gibi hava yağmurludur. Biz şehrin tarixi mərkəzindəyik, Fanzona'nın yaxınlığındayıq. Havanın bu cür yağmurlu olmağına baxmayaraq, azarkeşler artıq əraziyə gəlməyə başlayıblar. Əhuriyyələri də hiç də pis deyil. Bu gördüyünüz səhqə dedim ki, Reyn çayıdır. Bəlkə də çayın Reyn olmasına görə şəhərin bu cür yağmurlu olmağı da bizi təəccübləndirməməlidir. Əgə dedim ki, Düsseldorf arenada olacaq bu gecə qarşılaşma. Bakı vaxtına 23:00-da başlayacaq və təbii ki, gün ərzində də biz fan zonda olacağıq və azarkeşlərlə sorğularımız olacaq. Onların əvvəliyyələrini sizə ətraflı bir şəkildə çatdırmağa davam edəcəyik. Aysel, hələlisə məndən bu qədər. Bax belə.